Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ümumi səbəblərdən birinci dərəcə gözdən əlliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərman imzalayıb. Fərmanda aşağıdakılar bildirilir. 1. Ümumi səbəblərdən birinci dərəcə gözdən əlliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis edilsin və onun aylıq məbləği 210 manat müəyyən olunsun. 2. Müəyyən edilsin ki, bu fərmanın birinci hissəsi ilə təsis edilən Azərbaycan Respublikası Prezidentinin təqaüdünü dövlət büdcəsində Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə nəzərdə tutulmuş xərclər hesabına təmin həmin nazirliyi ödəyir. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etsin. 4. Bu fərman 2021-ci il yanvar ayının 1-dən qüvvəyə minir.